Beşinci dua. İmam Aleyhisselam'ın özü ve dostları üçün ettiği dua. Ey sonsuz garibelikleri olan əzəmət sahibi! Mühəmməd və onun əhl-i beytinə salavat göndər və bizi sənin əzəmətini danmaqdan qoru. Ey müddəti sona yetməyən hökmüdar, Mühəmməd və onun əhl-i beytinə salavat göndər və bizi əzabının cilovundan azad et. Ey fənaya uğramayan rəhmət xəzinələrinin sahibi, Mühəmməd və onun əhl-i beytinə salavat göndər və bizi də öz rəhmətindən bəhrələndir. Ey gözə görünməyən varlıq, Mühəmməd və onun əhl-i beytinə salavat göndər və bizi özünə yaxınlaşdır. Ey şəni hər bir şəndən uca olan varlıq, Mühəmməd və onun əhl-i beytinə salavat göndər və bizi öz dərgahında əziz tut. Ey gizli xəbərləri bilən, Mühəmməd və onun əhl-i beytinə salavat göndər və bizi öz qarşında rüsvay etmə. İlahi, sən bizə nemətlərini bəxş etməklə Bizi başqalarının bəxşişindən ehtiyatsız et. Bizi özünə qovuşdurmaqla, başqalarının bizimlə əlaqələrini kəsməkdən olan qorxusunu bizdən dəf et. Ta ki, sənin bəxşişin sayəsində heç kimə rəğbət bəsləməyək və heç kimdən qorxmayaq. İlahi, Mühəmməd və onun əhl-i beytinə salavat göndər və ziyanımıza deyil, xeyrimizə tədbir dök. Hər bir işi ziyanımıza deyil, xeyrimizə qərar ver. Başqalarını bizə deyil, bizi başqalarına qalib et. İlahi, Mühəmməd və onun əhl-i beytinə salavat göndər və bizi öz əzabından amanda saxla və öz mərhəmətinlə qoru, bizi özünə doğru yönəlt və özündən uzaqlaşdırma, çünki qoruduğun şəxs salamat qalar, hidayət etdiyin şəxs müdrik olar və özünə yaxın etdiyin şəxs qənimət əldə edər. İlahi, Mühəmməd və onun əhl-i beytinə salavat göndər və bizi dövrün müsibətlərinin çətinliklərindən, şeytanın tələlərinin şərrindən və hökmüdarın təkəbbürünün acısından qoru. İlahi, şübhəsiz ki, ehtiyatsızlar sənin bəxş etdiyin qüvvət sayəsində ehtiyatsız olublar. Odur ki, Mühəmməd və onun əhl-i beytinə salavat göndər və bizi yalnız özünə möhtac et. Şübhəsiz ki, bəxşiş edənlər onlara bəxş etdiklərinin artığını bağışlayırlar. Odur ki, Mühəmməd və onun əhl-i beytinə salavat göndər və bizə nemətlərini əta et. Şübhəsiz ki, Hidayət olunanlar, sənin nurunla doğru yolu tapıblar. Odur ki, Mühəmməd və onun əhl-i beytinə salavat göndər və bizi doğru yola yönəld. İlahi, heç bir zəlil bəndə sənin köməklik etdiyin kəsi kiçildə bilməz. Heç bir azğın bəndə sənin hidayət etdiyin kəsi azdıra bilməz. Elə isə Mühəmməd və onun əhl-i beytinə salavat göndər və izzətinə xatir bizi bəndələrinin şərrindən qoru. Bizə
nimətlər əta etməklə başqalarına möhtac etmə. Bizi hidayət edib doğru yola yönəld. İlahi, Mühəmməd və onun əhli beytinə salavat göndər və zikrinin əzəməti sayəsində qəlbimizi sağlam, nemətlərinin şükrü sayəsində canımızı rahat və bəxş etdiklərinin vəsfi ilə dilimizi rəvan et. İlahi, Mühəmməd və onun əhli beytinə salavat göndər. Bizi sənə doğru dəvət və hidayət edən xas bəndələrindən qərar ver. Ey rəhimlilərin ən rəhimlisi!